Demək olar ki, İmam Əhməd Rahiməhullah səbr haqqında buyurur ki, Allah Sübhanə və Teala öz kitabında 90 yerdə səbr haqqında danışıb. Bu da səbrin nə qədər mühüm, nə qədər böyük olduğunu göstərir. Və həmçinin səhih hədisdə, Müslimdə keçən hədisdə gəlir ki, həqiqətən də səbir bir nurdur. Səbir nurdur. Ona görə müsəlman daima səbirli olmalı və həmçinin başına gələn hər hansısa bir şeydə deməməlidir ki, əgər belə etsəydim, belə olardı, kəşke belə etsəydim, belə olardı. Bu kəlmələrdən, şeytana qapı açan kəlmədən müsəlman kəşke kəlməsindən uzaq olmalıdır. Və ona görə hər bir şey Allah Sübhanə və Teala təslim etməli və buyurmalı ki, Allah Sübhanə və Teala'nın qədəri idi və Allah Sübhanə və Teala istəyən də oldu. Və ona görə həmçinin Ömər radiyallahu anhu buyurur ki, həqiqətən də biz yaşayışımızın xeyrini səbirlə tapdıq. Və Əli radiyallahu anhu buyurur ki, həqiqətən də səbir imandandır. Və səbrin yeri başın cəsəddə olan yeri kimidir. Və sonra isə səsini ucaldaraq buyurur ki, səbri olmayanın imanı yoxdur. Səbri olmayanın imanı yoxdur. Ona görə bu hədislər, bu sözlər bizə səbrin nə qədər mühüm olmağını bizlərə göstərir. Ona görə müsəlman hər bir şeyində səbirli olmalı, Allahdan güc və qüvvət diləməlidir. Və sonra isə Buxari Müslimdə gələn hədisdə keçir ki, heç kəsə səbirdən daha xeyirli və daha böyük bir nemət verilməmişdir. Və səbir sözü, insanın, səbir sözü bir məna olaraq həbs etmək və nəyəsə mane olmaqdır. İnsan nəfsini, kədərdən və üzüntüdən həbs etməsi, saxlaması və həmçində dilini də şikayət etməkdən və qəzəblənməkdən saxlamasıdır. Ki, bu da nədir? Bu səbirdir. İnsan nəfsini həbs eləyir və nəfsinə mane olur. Hansı ki, o nəfs ona, nəfs həqiqətən də istəyir ki, qəzəblənsin, özündən çıxsın. Bu şeylərdə səbir insana mane olur. Və Allah qorusun, əgər insan qəzəblənərsə və kədərlənərsə, səbirli olmazsa, insan, bəziləri görür ki, üzlərini zırır və yaxud da yaxalarını zırır. Bu da səbri naqisləşdirən şeylərdəndir, əməllərdəndir. Ona görə müsəlman bu şeylərdə diqqətli olmalıdır. Və sonra isə bilmək lazımdır ki, səbrin 3 növü var. Birinci növ odur ki, Allah Sübhanə və Teala'nın əmirləri üzərində olan səbir və sonra isə ikinci isə qadağalar üzərində olan səbir və üçüncü isə başa gələn müsibətlərə səbir. 3 növü var. Allah Sübhanə və Teala'nın əmirlərini icra etməkdə səbir və sonra isə qoyduğu qadağalardan çəkinməkdə səbir və sonra isə başa gələn müsibətlər üçün insanın səbr eləməsi. Allah Sübhanə və Teala buyurur ki, Allahın izni olmadan heç kəsə bir müsibət üz verməz. Hər kəs Allaha iman gətirərsə, Allah onun qəlbini haqqa yönəldir. Sələflər bu ayə haqqında buyurur ki, Ələqəmə Rahiməhullah buyurur ki, insanın səbirli olması odur ki, insanın başına hər hansısa bir müsibət gəlir və sonra o bilir ki, bu Allah tərəfindəndir və buna razı olur və bunu Allah Sübhanə və Teala təslim edir və bunun qarşısında təslim olur. Və digərləri isə bu ayənin mənasında buyurur ki, insanın başına müsibət gəlir, bilir ki, həqiqətən də bu Allah Sübhanə və Teala'nın ona yazdığı qədərdəndir. Buna görə səbr eləyir və mükafatını Allahdan gözləyir. Allah qarşısında boyun əyir, Allaha təslim olur. Bununla da Allah Sübhanə və Teala onun qəlbini haqqa yönəldir. Allah Sübhanə və Teala bu kədəri onun üçün yəqinliklə və qəlb hidayəti ilə əvəz eləyir. Səid ibn Cübeyr buyurur ki, Rahiməhullah, وَمَنْ يُؤْمِنْ بِاللّٰهِ يَهْدِ قَلْبَهِ Allah onun qəlbini haqqa yönəldər. Bu ayə haqqında buyurur ki, onlar
yəni necə yönəldər? Onların başına müsibət gəldiyi zaman onlar xatırlayarlar. Öz-özlərində xatırlayarlar və deyərlər ki, İnnə lillahi və innə ileyhi raciun. Həqiqətən biz Allaha məxsusuq və ona da qayıdacağıq. Və həqiqətən ayə onu göstərir ki, yəni səbrin nə qədər şərəfli bir yerinin olmasını və həmçinin də əməllərin imandan olması və həmçinin də səbir qəlblərin hidayətinə səbəbdir. Ona görə müsəlmana hər bir məkanda, hər bir zamanda səbr etməsi, istər Allah Subhanahu wa Taala'nın qoyduğu əmirlər olsun, istər onun qoyduğu qadağalar olsun, hər bir insan səbirli olmalıdır, dözümlü olmalıdır. Və ola bilsin ki, insan Allaha dəvət etdiyi zaman, Allahın yoluna dəvət etdiyi zaman insanın başına müsibətlər gəlsin, məşəqqətlər görsün, əzab-əziyyət görsün. Bu şeydə səbirli olmalı. Necə ki, Allah Subhanahu wa Taala dəvət haqqında, insanları haqqa yönəltmək haqqında, onları haqqa çağırmaq haqqında buyurur ki, Allahın yoluna hikmətlə, öyün nəsihətlə dəvət et. Onlarla ən gözəl tərzi mübahisə elə. Həqiqətən Allah Subhanahu wa Taala azğınlığa düşənləri də, doğru yolda olanları da yaxşı tanıyır. Və sonrası Allah Subhanahu wa Taala digər ayədə buyurur ki, "Vasbir və ma sabruka illa billah." Səbr et, sənin səbrin ancaq Allahdandır. Ona görə insan Allahın qoyduğu əmrləri yerinə yetirməkdə və onun qoyduğu qadağalarda çəkindiyi zaman, insanlara bunu çatdırdığı zaman insan səbirli olmalıdır. Ola bilsin ki, onun başına müsibətlər gəlsin. Necə ki, Loğman, hikmətli Loğman öz oğluna tövsiyəsi zamanı buyurur ki, "Ya bunay əqimis salah və əmr bil ma'ruf və nha anil munkar vasbir ala ma asabak inne zalika min azmin umur." Ey oğlum, namaz qıl, yaxşı işlər görməyi əmr et, pis işləri qadağan elə. Başına gələn hər bir çətinliyə səbr elə. Həqiqətən də səbir əzm tələb edən əməllərdəndir. Ona görə də müsəlman bu şeylərdə insanları haqqa yönətmək istədiyi zaman, onları dəvət etmək istədiyi zaman, əmirləri onlara buyurduğu zaman, qadağalardan onları çəkindirdiyi zaman səbirli olmalı. Həmçinin də mümin bilməlidir ki, başına gələn hər bir müsibətdə bir fayda var, bir xeyir var. Ona görə müsəlman bu başına müsibət gəldiyi zaman bundan razı qalmalı və Allah Subhanahu wa Taala'nın qarşısına təslim olmalı və özünü qəzəblənməkdən və hirslənməkdən və s. bədən üzvlərinə zərər yetirməkdən uzaq olmalıdır. Həqiqətən də bu səbir əqidənin bir özüdür, əqidənin bir özəyidir. Ona görə müsəlman belə şeylərə diqqət eləməli. Və həmçində insan bilməlidir ki, qədərə iman imanın rükunlarındandır. Ona görə də qədərə imanın səmərələrindən biri insanın başına gələn müsibətlərə səbr eləməsidir. Qədərə imana olan səmərələrdən biri də insanın başına gələn müsibətlərə səbr eləməsidir. Subhanahu wa Taala ona olan bir rəhmət, bir nemətdir. Ona görə insan başına müsibət gəldiyi zaman səbirli olmalı və heç vaxtı müsibət gəldiyi zaman üzülməməli və daha da pis hala düşməməli. Pis hala düşənlər Allah qorusun, bəziləri var ki, onun başına müsibət gəldiyi zaman buyurur şeyx, görürsən ki, vacibləri tərk edirlər, hətta bəzi nifaq əməllər edirlər və qəlbləri xəstələnir və küfr əməllər edirlər və həmçinin də haramlara girirlər. İnsanın başına bir müsibət gəlir, dözmür, səbr eləmir. Birbaşa neyir, birbaşa başlayır, zəifdir. Haramlara girir, vacibləri tərk edir. Allah Subhanahu wa Taala'ya üsyankarlıq edir. Ona görə müsəlman bu şeylərdən uzaq olmalıdır. Və buyurur ki, şeyx, Allah Subhanahu wa Taala səbr edənlərin günahlarını təmizləyir və bu səbr onların günahlarına kəffarədir. Allah Subhanahu wa Taala səbr edənləri tərifləyir. Necə ki, Allah Subhanahu wa Taala buyurur ki, "Ulaika aleyhim salavatun min rabbihim və rahmə." Onlara öz Rəbbi tərəfindən təriflər və mərhəmət vardır. İnsan səbr eləyərsə, Allah tərəfindən ona
tərif və mərhəmət var. Və insan bu mərtəbəyə çatarsa, Allah subhanahu wa ta'ala onun mənziləsini qaldırar və Allah subhanahu wa ta'ala onun günahlarını bağışlayar. Ona görə də müsəlman, yəni başına gələn hər bir şeyə görə Allah subhanahu wa ta'aladan yardım istəməli. Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, həqiqətən Allah subhanahu wa ta'ala ilahi hikmətindəndir ki, yəni insanların başına müsibət gəldiyi zaman, yəni Allah subhanahu wa ta'ala onları yəni razı qalmaqla, Allaha təslim olmaqla Allah subhanahu wa ta'ala onları tərbiyələndirir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, mükafatın böyüklüyü bəlanın böyüklüyünə bağlıdır. Allah bir toplumu sevərək onları dəyişik bəlalar imtihan eləyər. Yəni Allah subhanahu wa ta'ala bir qövmü sevərsə, Allah subhanahu wa ta'ala onları imtihana çəkər. Və kim əgər bu müsibətlərdən razı olarsa, Allah subhanahu wa ta'ala ondan razı olar. Kim əgər qəzəblənərsə, Allah subhanahu wa ta'ala ona qəzəblənər. Razılıq, yəni insanın Allah subhanahu wa ta'ala bu əmri qarşısında təslim olması, Allah haqqında zənninin gözəl olması və mükafatını Allahdan gözləməsidir. Və insanın qəzəblənməsi isə bu müsibəti xoş görməməsi və bu müsibətdən razı olmaması və qəzəblənir, Allah subhanahu wa ta'ala ona qəzəblənir. Ona görə də insan bilsin ki, insanın nə qədər mənzilesi artırsa, insanın ola bilsin ki, başına müsibətlər gəlir və bu da Allah subhanahu wa ta'ala onun üçün göndərdir bir imtihandır. Onu bu dünyada sınağa çəkir. Ona görə insan səbr eləməlidir. Həqiqətən də biz bilirik ki, həqiqətən də insanın qazandığı mükafat öz əməllərinin cinsindəndir, öz əməllərinə görədir. Ona görə insan başına müsibət gələndə razı qalmalı və səbr eləməli. Bilsin ki, bu Allah subhanahu wa ta'ala bizə verdiyi bir əmirdir. Allah subhanahu wa ta'ala bu şeylərdə də bizlərə əmr edib ki, Allahdan yardım istəyək, Allahdan kömək istəyək. Və sonra isə Allah subhanahu wa ta'ala və buyurur ki, əgər sizin başınıza bir müsibətlər gələrsə, o müsibətin arxasıca sizlərə Allah subhanahu wa ta'ala afiyət verər, Allah subhanahu wa ta'ala sizlərə xeyirlər verər. Allah subhanahu wa ta'ala insanların başına müsibətlər gəldiyi zaman buyurur ki, ey iman gətirənlər, səbr etmək və namaz qılmaq, Allahdan kömək diləyin. Həqiqətən Allah subhanahu wa ta'ala səbir edənlərlədir. Həqiqətən bu dəlillər hamısı səbrin nə qədər əhəmiyyətli olduğunu göstərir. Və həmçinin də və əqidənin təməllərindən də səbir. Ona görə insan səbirli olmalı və müsibətlər qarşısında möhkəm olmalı, aciz olmamalı, Allahdan yardım istəməli və bilsin ki, həqiqətən Allah əgər səbr edərsə, Allah subhanahu wa ta'ala ona daha da geniş xeyirlərlə Allah subhanahu wa ta'ala ona əta eləyər. Və müsəlman düşünsün ki, necə ki dedik, əgər insan bu dünyada onun başına bir çox müsibətlər gələrsə, insanın günahlarına kəffarədir. Ola bilsin ki, insan təmizlənsin bunların nəticəsində. Hər bir şeydə insanın əgər insan xəstələnlərsə, hər bir şeydə səbirli olmalı, kədərlənməməli, üzülməməli. Bilsin ki, bu xəstəlik də onun günahlarına kəffarədir.